Bakının baş planı üzrə işlər son fazadadır. Hazırda sənəd üzrə razılaşmalar gedir. Bunu Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri müavini Dövlətxan Dövlətxanov Bakı şəhəri ərazisində gecə qonduların sökülməsi və yerində yeni binaların tikilməsi ilə bağlı sualı cavablandırarkən deyib. Çox mənzilli, çox mərtəbəli və yaxud orta mərtəbəli binaların tikintisi olan yerlər göstəriləcək. Bu investorlara təqdim edəcək. Əgər investor oradakı olan ərazidəki əhalini köçürməklə, onları yeni mənzillər verməklə və yaxud onların evlərini, məsəl üçün, başqa bir yerlərlə əvəz etməklə və belə niyyəti olan investorlar olsa, o investorlar həmin yerlərdə əlbəttə ki, əraziyə icazə alıb və müəyyən o layihəsini, oradan tikmək istədiyi niyyətini komitəyə təqdim etməklə bu işləri həyata keçirmək mümkün olacaq. Ancaq bir şərtlə ki, o bütün o belə deyək gecə qondakı ərazidəki əhalini qanunvericiliyə uyğun olaraq köçürməklə və yaxud onlara yeni mənzillər verməklə. Səki kənarlarında, prospektlərin ətrafında qanunsuz tikilən obyektlərin sökülməsinə və taleyinə gəlincə hamı deyir qanunsuz. Əslində bu tam belə bu məsələni əks etdirmir. Bu qanunsuz məsələsini biz ki, məhkəmə qərar çıxarda bilər ki, bu qanunsuz yoxsa qanundur. Əgər bu sahibkar nəsə tikibsə, yəqin bu nəsə bir sənədlər əldə edib ki, nəsə edib də bu işdə də. Ola bilər ki, sənədləşmə işləri tam aparılmayıb. Sadəcə, əgər bunlar ümumi istifadəli əraziləri zəbt eləməklə tikilibsə, əgər bu obyektlərdə nəsə rekonstruksiya işi aparmaq istəsələr və yaxud da onu söküb başqa obyekt tikilsə, artıq ona şəhərsalma qaydaları tam şəkildə müəyyən ediləcək. Yəni ki, həmin obyektin genişləndirmək, böyütmək və yaxud yerini söküb, yerini tikmək ona yol verilməyəcək. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin sədri müavini Dövlətxan Dövlətxanov bildirdi ki, tikintiyə icazə 3 ildir ki, qurumun balansına keçdiyindən Xurşovlayı həli 5 mərtəbəli binaların yerləşdiyi məhlə daxili ərazilərdə artıq yeni tikililər qeydə alınmır və bu qaydalar gözlənilir. Bu məsələlərə bir pəncərə elektron müraciət sistemi ilə bağlı onlayn press turda aydınlıq gətirilib. Bildirilib ki, Bakı şəhəri üzrə fərdi yaşayış evləri tikmək istəyən şəxslər elektron portal vasitəsilə onlayn müraciət edə bilərlər. Pilot layihə paytaxta tətbiq olunub və sınaq layihə Bakının 12 rayonunu əhatə edir. Müraciətlərə isə 10 gün müddətində baxılır.